Mr. Eustathiou, thank you for accepting my invitation. Cənab Eustathiou, dəvətimi qəbul etdiyiniz üçün təşəkkür edirəm. Sizin Avropa İnsan Hüquqları Məhkəməsinin qərarlarının icrası ilə bağlı məruzəniz Aşbanın aprel ayındakı sessiyasında qəbul edildi. Assambleyanın bu məsələ üzrə baş məruzəçisi kimi Azərbaycanda Avropa Məhkəməsi qərarlarının icrası ilə bağlı nə deyə bilərsiniz? First of all, I have to admit that I have visited Azerbaijan. Mən ötən il Azərbaycanda səfərdə olmuşam və etiraf etməliyəm ki, Azərbaycan xalqı çox yaxşı, sülhsevər xalqdır. Və onlar həqiqətən daha çox demokratiya və vətəndaş azadlıqlarına layiqdirlər. Təəssüf ki, Azərbaycanda həqiqi dəyişikliklər üçün siyasi iradə çatışmazlığı var. Ona görə də vəziyyət bizim gözlədiyimiz qədər yaxşı deyil. Belə bir tendensiya var ki, biz nə vaxt Azərbaycan hakimiyyəti ilə israrlı davransaq, Azərbaycanın daxili işlərinə qarışdığımızı deyirlər. Ancaq bu belə deyil. Bu barədə bizə Azərbaycan parlamentini ziyarət edərkən demişdilər. Mən səfər barədə düşünəndə hər zaman bunu xatırlayıram. Digər tərəfdən Azərbaycan xalqının, xüsusən demokratiya üçün mübarizə aparan vətəndaş cəmiyyəti üzvlərinin cəsarəti məni heyrətləndirmişdi. Beləliklə, bu Azərbaycandakı vəziyyətin iki əsas xarakteristikasıdır. Siyasi iradənin çatışmazlığı, Avropa Məhkəməsi qərarlarının icrasına şübhəli yanaşma, vətəndaş cəmiyyətinin, fərdlərin cəsarəti və gördükləri böyük işlər. A suspicious approach of the European Court of Human Rights implementation of judgments and the courage of the civil liberty organizations and the personalities who do a very tremendous job. What are the key factors contributing for the delays? Fikrinizcə, Azərbaycanda Avropa Məhkəməsi qərarlarının icrasının gecikdirilməsinə töhfə verən əsas faktorlar hansılardır? Və bu çətinliklərin öhdəsindən necə gəlmək olar? You know, Azerbaijan was the only state which was faced with the proceedings, special proceedings of Article 46. And bilirsiniz ki, Azərbaycan Avropa İnsan Hüquqları Konvensiyasının 46-cı maddəsi əsasında xüsusi prosedurla üzləşən yeganə ölkədir. Və bu, öz effektivliyini göstərdi. Ona görə, ölkə cavabdehlik daşıdıqda və bu cavabdehlik sorğulandıqda məsələlərə həll yolu tapmaq olur. Yox, əgər onlara qarşı hər hansı sorğulama olmadıqda, işlər ilişib qalır. Bu, insana xas davranışdır. Pis əməl törədən adam toxunulmazlığının olduğunu biləndə buna davam edəcək. Ona görə ilk olaraq ölkələr cavabdehlik daşımalıdır. İkincisi isə ölkələri və insanları təşviq etməliyik. Onlar demokrasiya xəttindən kənarda qalmamalıdırlar və Avropanın geri qalan hissəsi ilə birlikdə irəliləməlidirlər. Əks halda Avropa böyük problemlərlə, kimlik problemi ilə qarşılaşacaq. Europe will face a tremendous problem of identification and identity in general. Siz Azərbaycana səfər etdiyinizi vurğuladınız. Qarşılaşdığınız xüsusi narahatlıq doğuran işlər, diqqətə layiq nümunələr varmı? Azərbaycan hakimiyyəti bu məsələlərin həlli üçün necə təşviq edilə bilər? How can the Azerbaijani authorities be encouraged to tackle this issue? We have been told that some legislation was to be adopted in accordance with the. Bizə dedilər ki, ifadə azadlığı, həmçinin şəxsi toxunulmazlıq, işgəncələrin qarşısının alınması ilə bağlı yeni qanunvericilik qəbul ediləcək. Biz bunu təcrübədə görməkdən məmnun olarıq. Mənə elə gəlir ki, Azərbaycandakı problemlərdən biri də hakimiyyətin qolları, icra edici, qanunverici və məhkəmə hakimiyyəti arasında bölgü yoxdur. Onlar bir-birinə qarışıb və bəzi hallarda hər şeyin sonu icra edici hakimiyyətə gəlir. İcra edici hakimiyyət çox böyük rola və böyük gücə malikdir. Bu isə problem yaradır. İcra edici qol qanunverici qola təsir edir. Hər ikisi də məhkəməyə təsir edə bilir. Bu isə qəbul edilməzdir. Məncə, problemin kökü məhz buna dayanır.
Avropa Məhkəməsi qərarlarının icrası üçün siyasi iradənin çatışmazlığına gəldikdə, onlar bunu etsələr Azərbaycan siyasi həyatında rasional dəyişikliklər olacaq. Görünür, Azərbaycan hakimiyyətindəkilər də bundan qorxur. Təkcə Azərbaycanda deyil, bütövlükdə Avropada. Oyun qaydalarının dəyişməsi güc sahiblərini qorxudur. Son olaraq bu məsələ ilə bağlı Azərbaycan hakimiyyətinə çağırışınız varmı? On this issue. That they have nothing to be afraid of changement. Onların dəyişiklikdən qorxması üçün heç bir əsas yoxdur. Cəmiyyət nə qədər açıq olsa, o qədər güclü olar. Məhkəmənin də pislədiyi bir vəziyyətə ehtiyac yoxdur. Azərbaycan ciddi potensialı var. Onlar dəyişiklikdən və demokratiyadan qorxmamalıdırlar. The potentiality of Azerbaijan, which is very, very big, great. And they have nothing to be afraid of changement and democracy.